Salam əziz oxucular. Bugün mən sizə kitabxanamızın fonduna daxil olan kitablar siyahısında olan Muğam Ensiklopediyası kitabı haqqında danışmaq istərdim. Muğam Ensiklopediyası Azərbaycan muğamına həsr olunmuş xüsusi ensiklopediyanın işıq üzü görməsi muğam pərəstişkarlarının həyatında olduqca əlamətdar hadisədir. Əminəm ki, belə bir ensiklopediyanın ilk nəşri ölkəmizin musiqi və elmi ictimaiyyəti tərəfindən rəğbətlə qarşılanacaq. Azərbaycan müğamının qorunub saxlanılması, inkişafı və daha geniş şöhrət tapması üçün böyük zəmin yaradacaqdır. Ümidvaram ki, ensiklopediya ildən ilə təkmilləşəcək, təkrarən çap olunacaq və muğam aləminin həqiqi bələdçisinə çevriləcəkdir. Muğam ensiklopediyasının hər bir cildi əslində müstəqil ensiklopediyadır. Qeyd etmək lazımdır ki, muğam öz-özlüyündə eyni elmi və nəzəri təhlil üçün olduqca mürəkkəb bir obyektdir. Onun nota alınması cəhətlərindən tutmuş muğam ifaçılığı üzrə kanonik dərslik yaratmaq, arzuların gerçəkləşməsinə dək musiqiçilərin hansı obyektiv çətinliklərlə qarşılacağı hamıya bəllidir. Arzu edirəm ki, ensiklopediyaya daxil olan ifaların sayı günü-gündən artsın, Azərbaycan muğamı öz qədim ənənələrini saxlayaraq yeni səslər, yeni ifalar, yeni yanaşmalarla yeni bir mərhələyə qədəm qoysun. İnanıram ki, növbəti nəşrlər bizim ensiklopediyanı daha da təkmilləşdirib qısa bir zamanda möhtəbəl çox ciddiyə çevriləcəkdir. Hörmətli dəyərli oxucular, onu da bildirim ki, redaksiya heyətinin sədri baş redaktor Mehriban Əliyevadır.